Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. 20 sotun içərisində 4 dənə belə top dağıtmaz villa deyərdim mən bunlara. Yarı tikili 4 dənə ev təqdimatımız var. Qeyd etdiyimiz kimi 20 sotun içərisindədir. Sənədləri tam qaydasındadır. Qamlar xəttləri var. İşıq xəttin kimi qazı və su xətti sayğacı da içərisindədir. Dəyərli izləyicilərimiz, evin ümumi məlumatlarını verim sizə, sonra bir dənəsinin içərisinin təqdimatını edəcəm. Dördü də çox olar, sizinə sizi yormayın özümü. Bura lülə betondur bu evlər. Dam hissəsi, mərtəbə arası və döşəmək hissəsi də betondur. Alt hissəsi, podval hissəsidir. İçərisini təqdim edəndə sizə göstərəcəm. Dəyərli izləyicilərimiz, birin içərisini təqdim edək sizə. Qeyd edim ki, qarşı hissəsindən Bakı-Qəbələ magistralı yeni xətt çəkilir, o yol xətti Şəkiyə gedəcək, buradan Balakən Zakıdalla, daha oraları kimi gedəcək. Bu, villaların aşağı hissəsindən keçəcək. Maksimum 150 metr aşağı, 100 metr də olmaz, o hissədən yol xətti düşəcək. Yəni, gələcəyi üçün çox ideal bir ərazidə yerləşir. 20 sotun içərisində, qeyd etdiyim kimi, 4 dənə top dağıtmaz villalar deyərdim mən bunlara. Qiyməti 420 min manat start qiyməti. Bu qiymətləri çox görə bilərsiniz necə? 480 minədə, 500 minədə, 460 minədə görə bilərsiniz. Amma bu qiyməti heç yerdə görməzsiniz. Hələ belə bir şeydə qeyd edim ki, endirim də olunacaq. Buranın layihəsi var. 250 min bugündən sonra bu dördünə xərc lazımdır ki, istifadəyə verilsin. Evimizin içərisini təqdim edək birincisi. Operator çəksin, bax, döşəmə hissəsi beton. Qeyd edim ki, arxada olan iki evlər 7 otaqlıdır, qarşıda olanlar 5 otaqlıdır. Ofisi 1400 kvadrata yaxın. Bu evdə arxa hissəsində böyük bir zal hissəsi. Qabaqda 2 dənə belə otaqdır. Birin mətbəx hissəsi eləyə bilərsiniz, birin otaq hissəsi, sanuzel hamam otağı da mövcuddur birinci mərtəbədə. Pirəkana kimi betondur. Dediyim kimi lülə betondur bu binalar. Yəni, indiki zamanədə bir deyiqə bunu tikməyə bilənlər bilir ki, çox böyük də xərc lazımdır. 5 dənə otaqda bu ikinci mərtəbədədir. Gözəl balkon hissəsi var, betondan hazırlanma. Çox hündürdür, evə baxılanda da görünür, çox hündürdür. Dəyərli izləyicilərimiz, ətraflı məlumat üçün səhifəmizə nömrəmiz qeyd olunur. Bu qiyməti həqiqətən də bizim kanaldan başqa heç bir yerdə görə bilməzsiniz. Belə bir şey də qeyd edirəm ki, endirimdə olunacaq. Ətraflı məlumat üçün bizə zəng edə bilərsiniz.